Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Gələn il yanvarın 1-dən həm dövlət, həm də özəl sektorda çalışan şəxslərin əmək haqları 20%-dən az olmayaraq artırılacaq. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev Xəzər Xəbərə müsahibəsində deyib. O bildirib ki, artıq 2022-ci ilin dövlət büdcəsi zərfi təsdiq olunub. Zərfə daxil olan sənədlərdən biri də minimum əmək haqqının artırılması ilə bağlıdır. Sənədə əsasən, gələn ildən minimum əmək haqqı mövcud 250 manatdan 300 manata çatdırılacaq. Musa Quliyev onu da qeyd edib ki, gələn il cari ilə müqayisədə orta aylıq əmək haqqı 65 manat artaraq 807 manata çatacaq. Eyni zamanda orta aylıq əmək haqqının artması imkan verəcək ki, bütün növ pensiyaların məbləği təxminən 7-8% yüksəlsin.